Bəhrəm Bağırzadə virusa yoluxduğunu öncə mediyadan gizlətməyə çalışsa da, daha sonra bu məlumatın doğruluğunu və vəziyyətinin gözlənilmədən ağırlaşdığını xəbərləri yayılıb. Məsələ ilə bağlı Oxu Azın əməkdaşı Bağırzadənin həyat yoldaşı Şəhrə xanımla əlaqə yaradıb. O, Bəhrəm Bağırzadənin vəziyyətinin həkimlər tərəfindən ciddi nəzarətdə olduğunu bildirib. Bu gün Bəhramın vəziyyəti ötən günlərdən fərqli olaraq daha da ağrılaşıb. Həkimlər onu həyatda saxlamaq üçün əlində gələni əsirgəmirlər. O, hazırda mərkəzi gömrük xəstəxanasında müalicə alır. Dövlət başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva Pəhramın müalicəsini nəzarətləri altına alıblar. Məşhur teleapardcı Hazım Nuran Hüseynov isə az öncə sosial media hesabında Pəhram Bağırzadə ilə fotolarını paylaşaraq onun ağciyərlərinin 90%-inin sıradan çıxdığını yazıb. Qeyd edək ki, Pəhram Bağırzadə ötən həftə sonu koronavirus testindən keçərək Analizin müsbət olduğunu bildirmişdi. Özünü yaxşı hiss etdiyini söyləyən eməkdar artist temperaturunun 37.2 dərəcə olduğunu demişdir.